Bəzən söyləyirlər ki, nə vaxta qədər gözləyək? İntizar deyirsiniz, çəkin. Bu intizar nə vaxta qədər davam edəcək? Əslində zühurun intizarını biz gözləyirik, amma bir şeydən qəflətdəyik ki, bəs bizim özümüzün istəyimiz, arzumuz sözün əsl mənasında nə vaxt zühur edəcək? Biz Həzrətin gəlişini, son xilasçıların, Həzrəti Mehddinin gəlişini nə zaman gerçəkdən istəyəcəyik? Axı bir şeyi həqiqətən istəməsək o baş verməz. Həzrət Əli (s.ə)nın bütün üstünlükləri, dəyərləri, fəzilətləri var idi. Amma xalq istəmədiyi üçün o xəlifə ola bilmədi bir müddət. Biz də Həzrəti Mehddinin gəlişini gerçəkdən istəyiriksə bunun üçün addım atmalıyıq şərait var sadəcə bizim istənməyimiz lazımdır